أي أما الزهراني أصنع كلامه المهدي زينب بلا قبلار ياشد أي مدينة نبي وفا خانم لار جلن جلن مدينة أهل جلن أخشياخ زواننا مدينة أهل جلن أخشياخ Zavallının kapı dalında təhaccüm günü qalan nənəm Görün fələk məni zari nə tiz yetim elədi Nə qədr axtarıyam tapmıram zavallınəm Cənazəsin gecə vəxti babam məzarə qoyub İbn Abaday kəlam Cənazəsin gecə vəxti babam məzarə qoyun Bəqi çölü albağuşə mehriban nənəm Əgərçi yedi nəfər zahirən edib təşi Apardı göylərə batində qudsiyan nənəm O qədr yandı biyabanda şəmi çəkərdi Zavallığında qocaddı qəmi qıran nənəm Ay, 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 ay Daxı yanan qapının heyf ola mühafini Salıb əyaqdan o həngamə qəhrəman nənəm Hökumət olma səmanı Mədinədən gedəruq Bu şəhri dəhanı bir yadinə salan nənəmi Ay Mədinənin xanımları Bacanda sinəsinə miqdər hayan deydi Ki Fizzədadə gəlincə apardı qan nənəmi Anam da dinməzəm Hüsün sizi həlal eləmə Anam da dinməzəm Hüsün sizi həlal eləməz Ki qəflət üz elədi Munisin fəqan nənəmi Nə bir əyadə cəkəldiz Nə halini bindiz Qoyun özüm danışım Dödülər açan nənəmi Nənə başıma dolan namaya Nənə başıma dolan O kutsədə nələr olmuşdu məndə bilmirdim ha, Ki bir günü dilə tutdum danışım ya nənəmi Dedim nənə Zeynəb deyib bir gün nənəmi dilə tutdum nənə Nənə niyə məndən yüzümü gizlədi sən ay nənə Sualim idi pərişan şirin zaban nənəm Dedim nənə nənə Bir belə sabiqə yoxdur Nənə qızdan utanaya Nənə yol yorub olmaz səni Belə sızıldırsan ana Nənə niyə məndən yüzümü gizlədirsən Ay nənə, ay nənə Nənə səni onda verirəm Hüseynimin canına Nənə niyə məndən yüzümü gizlədirsən Zeynəb deyər gördüm onda nənəm Sadrını yüzündən uyan bu yan elədi Dedi bala qəmi əyyami bu əndaz Ədə bilməzdi nənən Bala dayın olsaydı bu halda evə gəlməzdi nənən Ay bala Qardaşsız ama ay Qardaşsız ama ay bala ay, ay, ay. Buyurdu gözlə babam bilməzdi yüzümü görəri Ya Zəhra ay, ay, ay. Ya Zəhra, ya Zəhra Bu sözdə bağırıma bastım gözü dolan nənəmi Gəldim nənəmi qucaqladım nənə Niyə ağlıyorsan? Dedi qucaqlama Qızım qucaqlama Qucaqlama pəhlülərimdə sədvə görüb ay balı
kalsın bıçağı da bak kaburgalar mı yaradı. Durup dua eladın gün içimi solan nenen. Dedi kızım koydum ben dua sen amin de. Zehra dedi kızım koy ben dua edeyim sen amin de cinen. Dönende kibleye öptüm ona tavan nenem. Dedi ilahi Zehra ellerin kaldırdı cüme ilahi. Dedi ilahi dahi rahat eyle Zehra'ni. Ben ağladım halı ağladın ağırın nenemi. Hilasen geldi özü kaldı halı mehrabi. İtirmişim o bir elli günü tutan nenemi. Hanım namaz kılanda bir elli günü tuteydi adeten. Namaz kılanlar bileyler namaz kılanda iki elli günü tutarlar. Ama hanım Zehra ahire ömründe namaz kılanda bir elli günü tuteydi. Bilirsiniz niye? Çünkü hanımın o biri kolu yaralıydı. Ay vallahi ay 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 Ali bədə Zəhra çox məzlum oldu. Ali çox ağlayardı. Elə ki hər gün gələrdi xanım Zəhranın qəbrini ziyarət eləyərdi, o gizlin qəbrini. Qaydandan sonra baxardı Mədinənin dər o divarinə. Belə deyərdi. Ey Mədinə, nə qədər qəm gələ qəlbimdə dözüm var. Ey Mədinə, nə qədər qəm gələ qəlbimdə dözüm var. Demugənnilər və çox quyu qazsınlar sözüm var. Allahu Əkbər, aləmi tut zafir işdə, günə zəhrada gözüm var.